Adamla nəşriyyatı, check-up 1 sınaq imtihanı, 3-cü sinif sual 19. Bu fəza fiqurunun 5 təpə nöqtəsi, 5 üzü, 8 tili var. Söhbət hansı fəza fiqurundan gedir? A bəndində konus verilmişdir. Biz bilirik ki, konusun 1 təpə nöqtəsi, 1 üzü mövcuddur, amma tili yoxdur, yəni 0-dır. Deməli, bu verilənlərə uyğun gəlmir. Bizim verilənimiz bu şəkildə olmalıdır. 5 təpə nöqtəsi, 5 üzü, 8 tili. B bəndinə baxırıq. B bəndində piramida verilmişdir. Piramidanın 5 təpə nöqtəsi, 5 üzü, 8 tili var. Deməli, bu doğrudur. Verilənlərlə üst-üstə düşür. C bəndində silindir verilmişdir. Silindirin təpə nöqtəsi yoxdur. 2 üzü var. Tili də mövcud deyil. Deməli, bu da doğru bənd deyil. Və D bəndi, düzbucaqlı prizma. Düzbucaqlı prizmanın 8 təpə nöqtəsi, 6 üzü, 12 tili var. Deməli, bu da doğru deyil. Doğru cavab B bəndidir. Piramidanın 5 təpə nöqtəsi, 5 üzü, 8 tili var. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.